qəbuldasan. Qaraciyər vacib enerji mənbəyidir. Amma qaraciyərin daxilində yağlanma gedirsə, bu onun normal fəaliyyətinə mane olur. Yalnız essensial fortein qaraciyərin hüceyrələrindəki yağı əridərək onu arıqladır. Qoy enerji və həyat sevinci sizə geri qayıtsın. Nəticə ultrasəsdə görünür. Essensial fortein həyatı tam qaraciyərinizlə sevin. Xalq arasında soruşanda həmişə deyirlər ki, peşə dərsində maraq azdır. Oxuduqlarım və eşitdiklərim əsasında onu deyə bilərəm ki, bu yanlışdır. Rəqəmlərin göstərdiyi odur ki, gənclərimiz peşə dərsində daha çox maraq göstərir. İşə götürənlər daha çox hansı ixtisaslar üzrə istəyirlər işçilər? Maraq artır. Amma bizim istədiyimiz səviyyədə peşə təhsilinin əhatəliyini biz hələ əldə etməmişik. Aşbaz ixtisası bizim ən çox qəbul planında yer verdiyimiz ixtisasdır. Daha çox vətəndaş peşə təhsili almaq istəyir, amma bizim peşə təhsili infrastrukturumuz buna imkan vermir. Biz yenə də hələ öz hədəflərimizə çatmamışıq. Hər vaxtınız xeyir olsun, əziz Asan TV izləyiciləri və Asan Radioda bizi dinləyənlər. Sosial media hesablarımızı ekranda görürsünüz, abunə olub gündəm xəbərlərindən, maraqlı məlumatlardan xəbərdar ola bilərsiniz. Qəbulda sanın qonağı, peşə təhsil üzrə Dövlət Agentliyinin sədri Ceyhun Kərəmovdur. Yaxın 20-22 dəqiqə ərzində sizi maraqlandıran suallar ətrafında söhbət edəcəyik. Xoş gördük Ceyhun müəllim. Xoş gördük Əlvin müəllim, təşəkkür edirəm dəvət üçün. Siz sağ olun ki, vaxt ayırdınız, gəldiniz, təşəkkür edirik. İlk olaraq Ceyhun müəllim, soruşmaq istəyirəm ki, peşə təhsil üzrə Dövlət Agentliyinin fəaliyyət istiqamətləri belə deyək, nədən ibarətdir? Bu barədə bir ətraflı danışaq, sonra keçərik suallara. Əlbəttə. Peşə təhsil üzrə Dövlət Agentliyi Elm və Təhsil Nazirliyinin tabeliyində olan qurumdur və bir qurum kimi bizim əsas fəaliyyətimiz ölkəmizdə fəaliyyət göstərən peşə təhsili müəssisələrinin fəaliyyətini tənzimləməkdir. Orada tədrisin təşkili, proqramların hazırlanması, peşə təhsili müəssisələrinin infrastruktur və maddi texniki bazasının genişləndirilməsi istiqamətində fəaliyyətin təşkili və ən vacib məsələ isə qarşımızda duran hədəf peşə təhsilinin keyfiyyətinin artırılması. Keyfiyyət artırılması dedikdə biz nəyi nəzərdə tuturuq? Peşə təhsilinin əmək bazarının tələblərinə uyğunlaşdırılması və son nəticədə hazırladığımız tələbələrin, yəni bizdən məzun olan vətəndaşlarımızın ən tez və uğurlu formada əmək bazarına çıxışının təmin edilməsi. Ümumilikdə, əgər biz baxsaq, bizim fəaliyyətimizi tənzimləyən hansı sənədlər var? Növbəti 2026-cı ilə qədər, bilirsiniz ki, ölkəmizdə 2022-26-cı illərdə sosial-iqtisadi inkişafla bağlı strategiya təsdiq edilmişdir ölkə rəhbərimiz tərəfindən. Eyni zamanda qayıdış proqramının birinci mərhələsi ilə bağlı konkret hədəflər müəyyənləşdirilib və bu hər iki strateji sənəddə peşə təhsili ilə də bağlı hədəflər mövcuddur. Və agentlik olaraq biz həmin hədəflərin icrası istiqamətində fəaliyyətimizi qurmuşuq. Peşə təhsilinə maraq indi necədir? Məsələn, konkret misallarla biz fərqləndirə bilərikmi? Tutaq ki, ötən illəri, indini. Əlbəttə, peşə təhsilinə maraq, əgər biz xalq arasında soruşanda həmişə deyirlər ki, peşə təhsilinə maraq azdır, vətəndaş getmir və peşə təhsili keyfiyyətsizdir. Amma biz rəqəmlərə baxsaq, tam fərqlidir. Peşə təhsilinə maraq get-gedə artmaqda davam edir və son 5 ilin statistikası onu göstərir ki, hər il peşə təhsilinə daha çox vətəndaş müraciət edir. Biz müraciət edənlərə baxsaq, təqribən 50% peşə təhsil məsələsinə qəbul olunanlar ümumtəhsil və tam orta təhsil alan, yəni 9 və 11-ci sinif bitirən tələbələrdir. Digər hissəsi isə, digər yarısı isə əvvəllər məzun olmuş vətəndaşlarımızdır. Rəqəmlərlə desək, əgər 2018-ci ildə peşə təhsilinə təqribən 14 minə yaxın vətəndaş qəbul olmuşdursa, keçən il 21 mindən çox vətəndaş peşə təhsilinə qəbul olunub. Yəni 5 il ərzində təqribən 50% artım peşə təhsili müəssisələrində var. Bundan başqa biz baxsaq peşə təhsilinin maraq baxımından müraciət edənlərin sayında da hər il artım var. Məsələn, 2020-ci ildə bizim peşə təhsil müəssisələrinə cəmi 19 min vətəndaş müraciət etmişdirsə, keçən il 31 min vətəndaş müraciət edib. Bu, peşə təhsilinə olan marağın artdığını göstərir. Digər məsələ isə qəbulda da dediyim kimi təqribən 50% artım olub və bugünkü reallıq ondan ibarətdir ki, peşə təhsilinə müraciətlə
qəbul arasında uyğunsuzluq var. Yəni daha çox vətəndaş peşə təhsili almaq istəyir, amma bizim peşə təhsili infrastrukturumuz buna imkan vermir. Və sevindirici hallardan biri odur ki, bilirsiniz ki, ölkəmizdə peşə təhsilinin infrastrukturu genişlənir, yeni peşə təhsil müəssisələri istifadəyə verilir. Bu maraq yeni tikilən müəssisələrdə daha çoxdur. Nümunə üçün deyim, Bərdədə peşə təhsili müəssisəsi 2021-ci ildə istifadəyə verilib. Əgər həmin vaxtı müəssisəyə olan müraciətlər cəmi 700 nəfər idirsə, keçən il 4000-dən çox adam müraciət edib. Bizim qəbul, yəni yerlərimiz isə 900-ə yaxın idir. O deməkdir ki, 3000 adam hansı ki peşə təhsili almaq istəyirdi Bərdədə, onların bu təhsilə çıxışı təmin olunmayıb. Rəqəmlərin göstərdiyi odur ki, gənclərimiz peşə təhsilinə daha çox maraq göstərir və ortalama dediyim kimi hər il əvvəlki ilə müqayisədə 15% qəbulda artım var. Onda deyə bilərik ki, həmin o peşə təhsilinə maraq azdır ifadəsi artıq real deyil və həqiqətən maraq çoxdur. Bəli, maraq artır, amma bizim istədiyimiz səviyyədə peşə təhsilinin əhatəliyini biz hələ əldə etməmişik. Dediyim kimi, maraq artır ona görə ki, biz yeni ixtisaslar veririk. Maraq artır ona ki, müasir peşə təhsil müəssisələrimiz var və biz hətta müəssisələr üzrə fərqləndirəndə gördüyümüz odur ki, yeni istifadəyə verilmiş, məsələn, Bakıda bir çox yeni müəssisəmiz, Bərdədə, Cəlilabadda, Qəbələdə olan müəssisələrimizə bir yerə müraciət sayı ölkə üzrə ortalamadan 2 dəfə, 3 dəfə çoxdur. Nəyə görə? Çünki vətəndaş artıq baxır, görür ki, bəli, Cəlilabadda müasir peşə təhsil mərkəzi var. Biz orada yeni ixtisaslar vermək imkanımız var. Amma bir çox məsələlərimiz var ki, infrastrukturunda problem var, maddi texniki baza zəifdir. Orada biz yenə də ənənəvi ixtisaslarla məhdudlaşırıq. Amma qəti şəkildə deyə bilərik ki, peşə təhsilində maraq artmaqda davam edir. Amma biz yenə də hələ öz hədəflərimizə çatmamışıq. Çünki bir çox inkişaf etmiş ölkələrdə, inkişaf edən ölkələrdə baxsaq, ümumi təhsil və tam orta təhsil almış vətəndaşların təqribən 40%, 60% məktəbi bitirdikdən sonra peşə təhsilinə müraciət edir. Bizdə isə ümumilikdə bu faiz 10%-dən aşağıdır. Məqsədimiz olur ki, bunu 20-30 və 40%-ə çatdıraq. Cəmiyyəm, siz vurguladınız ki, biz hələ hədəfimizə çatmamışıq. Belə bir sual vermək istəyirəm ki, Elm və Təhsil Naziri Emin Əmirullayev ötən ildə olan çıxışlarının birində bildirmişdi ki, peşə təhsilində bizim köklü problemlərimiz var. Dövlət Agentliyinin rəhbəri kimi sizcə o köklü problemlər nələrdir? Ki, hansı ki biz onun hələ də həllini tapa bilməmişik və yaxud da hələ ki həlli mümkün deyil. Əlbəttə, biz peşə təhsili sisteminə baxsaq, mənim təmsil etdiyim agentlik, biz peşə təhsilinin təklif hissəsindəyik. Yəni, bazarda tələb və təklif var. Biz ilk növbədə çalışırıq ki, bizim hazırladığımız məhsul, yəni keyfiyyətli kadrlar, kadrlarımız əmək bazarının tələblərinə cavab versin. Bugünün reallığı odur ki, Azərbaycanın əmək bazarında olan işə götürənlər, aktyorlarla münasibətlərdə bir çox məlumat boşluğu var. Birincisi, əmək bazarının dərin təhlillərinə ehtiyac var. Hansı sahədə boşluqlar var, hansı ixtisaslar çatışmır, hansı konkret səriştə və bacarıqlara ehtiyac var. Bu sahədə biz ciddi boşluqlar görürük. İkincisi isə növbəti 5-10 ildə bizim iqtisadiyyatımız hara gedir? Bizə hansı sahədə ixtisaslar lazımdır? Bu sahədə də bizim fikrimizcə daha böyük təhlillərə və data əsaslı qərar vermək üçün bizə imkan verən hesabatlara, araşdırmalara ehtiyac vardır. Və bunun əldə edilməsi üçün əlbəttə ki, müvafiq qurumların üzərinə müəyyən işlər düşür. Biz özümüz də müəyyən kiçik təhlillər aparırıq. Amma eyni zamanda əmək bazarının bu peşə təhsilinin inkişafında böyük rolu var. Yəni, dediyim kimi, həmin o işə götürənlərin bizimlə çox yaxından işləməsinə ehtiyac var və bizim gördüyümüz bir boşluq ondan ibarətdir ki, bugün kiçik və orta sahibkarlar xüsusilə də özlərinin işə götürdüyü vətəndaşların uzun müddətdə inkişafı ilə bağlı çox bəsit desək belə planları yoxdur. Yəni, daha çox insan resursları ilə məşğul olan həmkarların işi işə götürüb, iş öhdəliklərini yerinə yetirən işçilərin təmin olunmasıdır. Amma bir ildən sonraki dövr, yəni orta və uzun müddətdə hansı ehtiyaclar var, işçilərə qarşı hansı tələblər formalaşacaq, texnologiyanın təsiri ilə işçilərin hansı bacarıqları olmalıdır, o sual ətrafında demək olar ki, kiçik və orta sahibkarlar düşünmürlər. Amma bir çox böyük şirkətlər var ki, əlbəttə ki, onların həm kadr hazırlamaq və kadrlarını inkişaf etmək üçün imkanları var. Ümumilikdə əmək bazarına baxanda bu məşğul əhalinin çox kiçik bir hissəsini əhatə edir. Digər bizim qarşımızda duran əsas çağırış və problem, bayaq da qeyd etdim, qısaca olaraq peşə təhsilinin infrastrukturudur.
Hal-hazırda biz fikirləşirik ki, ölkə üzrə bir çox regionlarda peşə təhsilinə olan ehtiyac, yəni müraciət edənlərin çox hissəsini yerləşdirə bilmirik peşə təhsili ilə və keyfiyyətli peşə təhsili ilə təmin edə bilmirik. Mən bir çox regionları deyə bilərəm ki, məsələn, biz ümumilikdə baxsaq, biz Qazax-Tovuz iqtisadi rayonu üzrə müraciət edənlərin, yəni peşə təhsili almaq istəyənlərin 10%-ə qədərini, yəni bizim o potensial bazarımızın 10%-ini yerləşdirə bilirik. Lənkəran-Astara iqtisadi rayonu üzrə biz təqribən 11-12%-dən söhbət gedir. Bakı iqtisadi rayonu, yəni ki, ən böyük iqtisadi rayonumuzda 20%-ə qədər vətəndaşımızı peşə təhsilinə çıxışını təmin edə bilirik. Bu nə deməkdir? Bizə yeni, müasir, maddi-texniki bazası olan, infrastrukturu olan peşə təhsil məsələlərinə ehtiyac var. Digər məsələ, bayaq da qeyd etdiyim, özəl sektorla bağlı, yəni işə götürənlərlə bağlı məsələləri qeyd etdim. Özəl sektorun, özəl investorun peşə təhsilində hələ də marağının aşağı olmasıdır. Azərbaycanda hal-hazırda cəmi bir özəl peşə təhsil müəssisəsi var. Fikrimizcə burada özəl aktyorların iştirakı güclənməlidir. Çünki bu keyfiyyət cəbhəsində bizə daha yaxşı nəticələr əldə etməyə imkan verəcək. Və dedim ki, bir özəl peşə təhsil müəssisəsinin olması və bu ümumilikdə peşə təhsil sistemində olanların təqribən 1,5% deməkdir. Fikrimcə bu keyfiyyət istiqamətində bizə bir çox imkanlar var ki, onlardan məhrum edir. Və nəhayət, dediyim kimi, sənayenin, yəni bizim müştərimizin rolunun çox passiv olmasıdır. Bir çox hallarda sənaye, yəni işə götürənlər real olaraq şikayət etməklə kifayətlənir. Çünki biz başa düşməliyik ki, əmək bazarı dəyişir. Əgər bugün hər hansı bir kadr sahəsində çatışmamazlığı varsa, sabahın problemləri daha çətindir. Çünki bütün indi qlobal biz baxsaq, hamı 5 il sonra hansı peşələrə ehtiyac olacaq o sualları müəyyənləşdirməyə çalışır və çox qeyri-müəyyən çətin bir suallardır. Və elə yaxşı məqama toxundunuz, hansı ki əmək bazarı dəyişir. Bir 5 il əvvəl ən çox hansı ixtisasa və yaxud da ixtisaslara bir neçəsinin adını istəyərim ki, səsləndirəsiniz, onlara ehtiyac daha çox idi və daha çox ona müraciət edirdilər, amma indi işə götürənlər də daha çox hansı ixtisasları istəyirlər, amma biz tutaq ki ona cavab verəcək mütəxəssis yetişdirməmişik ya insanlar bilmirlər ki, bu ixtisası bu qədər işə götürənlər tərəfindən maraq var və o barədə istəyərdim danışasınız. Çox vacib sualdır. Ümumiyyətlə, biz peşə təhsili də təklif etdiyimiz ixtisaslara baxsaq, görəcək ki, bir çox ixtisaslar var ki, bunlar ənənəvi peşə ixtisaslarıdır. Yəni, dünyanın harasına gedirsiniz, siz gedin, istənilən şəhərdə, istənilən kənddə dərziyə ehtiyac var, aşbaza ehtiyac var, qaynaqçıya ehtiyac var və ənənəvi dediyimiz santexnik və digər peşələrə ehtiyac var. Bu peşələr bizdə də hələ də ən çox ehtiyac olan peşələr. Məsələn, hal-hazırda ölkəmizdə aşbaz ixtisası bizim ən çox qəbul planında yer verdiyimiz ixtisasdır və adətən onların doldurulması ilə bağlı ciddi problemlər olmur. Yəni, müraciət edənlər çox olur. Qaz qaynaqçı, elektrik və yaxud da qaz qaynaqçısı bu istiqamətdə də böyük ehtiyac var. Dərzi ixtisasıdır, avtomobillər diaqnostikası və təmir ixtisası. Bunlar say baxımından minə yaxın hər il qəbul planında yer verdiyimiz ixtisaslardır. Və hamısı dolur da həmin il üçün. Adətən, bəli, adətən dolur və bu adətən bu plan yerlərinin böyük hissəsi dövlət maliyyəsi hesabına aparılır, digər hissəsi ödənişli. Bu ixtisaslarda bizim kifayət qədər yaxşı müraciət olunur. Son illərdə biz artıq yeni ixtisaslara yer veririk və hər il yeni ixtisasların açılması istiqamətində fəaliyyət göstəririk. Məsələn, IT, yəni informasiya texnologiyaları istiqamətində bir çox ixtisaslar var və ilk onluğa düşən ixtisaslar arasında qrafik dizayner ixtisasına ehtiyac çoxdur. Kompüterlərin təmiri, eyni zamanda sistem inzibatçısı və kompüter proqramlarının idarə edilməsi kimi ixtisaslara ehtiyac var. Və bir çox ənənəvi ixtisaslar var ki, bu ixtisasların gender aspekti nəzərə alınaraq biz həmişə onlara çox yer veririk və məhdudlaşdırmaq istəmirik, amma onların formasını dəyişirik. Məsələn, dərzi ixtisası həmişə çox böyük ehtiyac olan sahədir, amma biz o ixtisasın insanlar üçün daha böyük imkanlar verməsi üçün ixtisası daha da genişləndirib geyim üzrə dizayn ixtisası ilə əvəz etmişik. Əvəz etməmişik, daha doğrusu o ixtisası da əlavə etmişik. Adı bəlkə də dərzi, həm qadın... adı gənclərə, gənclərə maraqlıdır, həm də bu yalnız tikiş yox, həm də dizayn etmək, hazırlamaq və hətta onun satışı istiqamətində də bilik və sərişlərin ötürülməsinə çalışırıq.
Bu il məsələn biz bir neçə təqribən 7 yeni ixtisas təklif edəcəyik bizim vətəndaşlarımıza. Bu ixtisaslar arasında alternativ enerji üzrə 2 ixtisas olacaq. Eyni zamanda biz bu il ilk dəfə olaraq dronların təmiri üzrə texnik ixtisasını verəcəyik. Hansı nə əsasda bunları veririk? Baxırıq ki, sənayedə buna ehtiyac var. Birisi görkəmizdə alternativ enerjiyə keçid yaşıl iqtisadiyyatın əsas prioritetlərindən biridir. Biz də bu istiqamətdə kiçik sayda tələbə yerləri bir neçə məsələ etməklə ümid edirik ki, bu sahədə olan iqtisadi inkişafa da öz töhfəmizi verəcəyik. Bir də bayaqki sualımın ikinci hissəsi var idi. Bəlkə də yaddan çıxardıq. İşə götürənlər daha çox hansı ixtisaslar üzrə belə deyək də daha çox istəyirlər işçilər? O ixtisasların adlarını məsələn maraqlı olar. Sektoral burada baxmaq lazımdır. Bizim ən yaxından işlədiyimiz sektor hal-hazırda turizm sektorudur. Bu da turizm sektorunun özünün dinamikasından irəli gəlir. Çünki turizm sektorunda işçilərin bir işdə, bir vəzifədə qalma müddəti çox azdır. Yəni ildə təqribən deyilənə görə 25-30% işçi işini dəyişir ya işdən çıxır, başqa işə keçir. Bu baxımdan turizm sektoru demək olar ki, ölkəmizdə olan bütün böyük otel qrupları, eyni zamanda regionlarda olan otellər, mehmanxanalar bizimlə çox yaxından işləyirlər. İctimai yaşə istiqaməti də bir çox ixtisaslara ehtiyac durmadan artır. Yenə də bu da ölkəmizə turizmin həm daxili, həm xarici turizmin inkişafı ilə əlaqədar olan yaranan ixtisaslardır. Digər işə götürənlərin sənaye ixtisaslarına ehtiyacı davamlı olaraq artır. Sənaye ixtisasları dediyimiz elektrik, elektrotexnika, qaynaq, tikinti istiqamətində olan ixtisaslardır və gənclərin özlərinin getdikcə marağı, dediyim kimi bayaq da IT istiqamətində olan ixtisaslardır. Biz agentlik olaraq həm özümüz əlimizdə olan əmək bazarında olan data əsasında, həm də bir çox hallarda isə 1-2 və yaxud da sektorun tələbinə uyğun olaraq ixtisaslar açırıq. Bayaq dediyim günəş panelləri ilə bağlı ixtisas sırf həmin sektorun məhdud oyunçusu olmasına baxmayaraq, həmin sektorun tələblərinə uyğun olaraq hazırlanıb təklif edilir. Cəhmən, biz davam eləyəcəyik. Qısa aradan sonra qəbuldasan davam eləyəcəyik. Xatırladım ki, qəbuldasanın qonağı Peşə Təhsili üzrə Dövlət Agentliyinin sədri Ceyhun Kərəmovdur. Qaraciyər vacib enerji mənbəyidir. Amma qaraciyərin daxilində yağlanma gedirsə, bu onun normal fəaliyyətinə mane olur. Yalnız essensiali fortein qaraciyərin hüceyrələrindəki yağı əridərək onu arıqladır. Qoy enerji və həyat sevinci sizə geri qayıtsın. Nəticə ultrasəslə görünür. Essensiali Forte M. Həyatı tam qaraciyərinizlə sevin. Qaldığımız yerdən davam edirik. Bir daha xatırladım ki, qəbulda sanın qonağı Peşə Təhsili üzrə Dövlət Agentliyinin sədri Ceyhun Kərəmovdur. Ceyhun müəllim, çoxları düşünür ki, peşə təhsili Sovet dövründə daha güclü idi. Bu fikirlə razısız yoxsa yox? Sovet dövründə çox kiçik olmuş o. Biz deyənə mən xatırlamıram, amma oxuduqlarım və eşitdiklərim əsasında onu deyə bilərəm ki, bu yanlışdır. Birincisi, Sovet dövründə planlı iqtisadiyyat olduğu üçün bir növ dövlətin həm əmək bazarında olan ehtiyacları müəyyənləşdirmək və ona uyğun olaraq vətəndaşları yerləşdirmək hüququ var idi. Amma artıq biz bazar iqtisadiyyatı dövründəyik və bazar iqtisadiyyatında artıq əmək bazarı özü müəyyənləşdirir hansı tələblər var və o planlı iş yerlərinə yerləşdirmək kimi belə bir imkan da yoxdur. Amma məncə bizim ölkəmizdə bu barədə fikirlər ondan formalaşır ki, Sovet dövründən, yəni planlı iqtisadiyyatdan, bazar iqtisadiyyatına keçid dövründə ölkəmizdə baş verən hadisələr peşə təhsilinə çox ciddi zərbə vurub. Yəni inkişaf bir müddət, uzun müddət durğunluq və tənəzzülə doğru gedib. Digər məsələ isə dediyim kimi planlı iqtisadiyyat bugün iqtisadiyyat texnologiyanın təsiri sahəsində çox sürətlə dəyişir. Bir çox hallarda biz 5 il sonra hansı ixtisaslar veriləcək sualının cavabını həqiqətən ətrafında çox düşünürük, araşdırmalara baxırıq və s. ciddi məsələlər var. Və eyni zamanda əmək bazarı dəyişib, çünki artıq əvvəllər əgər kadr təminatı, kadr hazırlığı yalnız dövlət məşğul olurdusa, indi artıq burada həm də özəl sektor var. Bir növ dövlətə həqiqətən də necə deyim, rəqib olan özəl sektor yaranıb və nəhayət sonuncusu ondan ibarətdir ki, forması dəyişib. Əgər biz Sovet dövründə peşə təhsil infrastrukturuna baxsaq, o vaxtı zavodların yanında, zavodların içində bir növ zavodların özü üçün işçi hazırlayan kiçik peşə təhsil müəssisələri var idi. Amma onlar bugünkü müasir peşə təhsil müəssisələri ilə müqayisə oluna bilməz. Çünki onların
1-2 emal atxanası var idisə, 1-2 ixtisas üzrə ixtisaslaşmışdılarsa, bu gün artıq bizim Bakıda, regionlarda olan müəssisələrimizdə 20-30 ixtisası eyni vaxtda tədris etmək imkanımız var. Bu baxımdan məncə müqayisə düzgün deyil və heç də mən razı deyiləm ki, bugünün peşə təhsili keçən əvvəlkilərdən, Sovet dövründən keyfiyyətsizdir. Aydındır, çox sağ olun. Cəmiyyəm, peşə təhsilinin nüfuzunun artırılması istiqamətində konkret olaraq agentliyin üzərinə düşən vəzifələr nədir və nələri eləyir ki, hansı ki insanlar arasında peşə təhsili daha da maraqlı olsun? Ümumilikdə peşə təhsilinə marağın artırılması agentlik və tabeliyimizdə olan müəssisələr tərəfindən həyata keçirilir. Qeyd edim ki, peşə təhsilinə marağın artırılmasının ən vacib elementlərindən biri də peşə təhsilinə müraciətlərin elektronlaşdırılması, vətəndaşlara xidmətin səviyyəsinin yüksəldilməsi də bizə daha çox vətəndaşa müraciət etməsi təsir edir. Şəxsən mənim fikrimcə bizim peşə təhsilinə marağın artırılmasının əsas fəaliyyətimiz keyfiyyət istiqamətindədir. Əgər biz keyfiyyəti artıra biliriksə, vətəndaş əmək bazarı buna həmən reaksiya verir. Bayaq dediyim kimi yeni peşə təhsil müəssisələri açıldıqca bura müraciətlərin sayı 5-10 dəfə artır və eyni zamanda bu keyfiyyət həm də vətəndaşın peşə təhsilinə inamını artırır. Bu birinci məsələ. Biz bütün müəssisələrdə agentliyimizin əsasnaməsinə uyğun olaraq peşə yönümü istiqamətində iş aparırıq. Yəni, ümumi təhsil müəssisələrində təhsil alan vətəndaşlarımıza, uşaqlara, şagirdlərə peşələrin seçilməsi istiqamətində biz məktəblərimiz xidmət göstərir. Yəni, müəssisələrə infoturlar, açıq qapılar təşkil edir və biz bu il təqribən 650 açıq qapı təşkil etmişik müəssisələrimizdə və 100-ə yaxın infoturlar təşkil olunub, ümumilikdə əhatə 40 min şagirddir. Həm özəl məsələrdə, həm dövlət məsələrində hansı ki infoturlar təşkil olunub? Ölkədə cəmi bir özəl peşə təhsil müəssisəsi var. Bəli, biz bizim tabeliyimizdə olan məsələlərdən danışırıq. Hal-hazırda 78 müəssisə var. Müəssisələrimiz birbaşa ümumi təhsil məktəblərinə gedir və yaxud da şagirdləri və valideynlərini peşə təhsil müəssisələrinə dəvət edir. Digər istiqamət isə biz yeni ixtisasların tanıdılması istiqamətində fəaliyyət göstəririk. Və artıq 2020-ci ildən başlayaraq Azərbaycan World Skills International platformasının üzvüdür. Azərbaycanda World Skills International təşkilatı yaradılmışdır və bu dünyada peşə təhsilinin həm hər 2-4 ildən bir olimpiadaların təşkil edir, həm də ixtisasların, standartların qaldırılması istiqamətində fəaliyyət göstərir və bu il Azərbaycanın komandası 7 istiqamət üzrə World Skills International-ı təşkil edəcək beynəlxalq yarışda iştirak edəcək. Burada həm bizim əvvəllər ənənəvi peşə ixtisaslarımız var, həm də yeni müasir istiqamətlər var. Məsələn, biz bu il yarışlarda kiber təhlükəsizlik, web texnologiyaları, eyni zamanda 3D animasiya istiqamətində iştirak edəcəyik və bu yarışlara Azərbaycanın təmsilçilərinin seçimi tam açıq, şəffaf ölkə üzrə aparılır ki, iştirak etmək istəyən vətəndaşlarımız, gənclərimiz arasından bura seçim edək. Və məncə və nəhayət bir əlavə istəyini qeyd edim ki, vətəndaşların peşə təhsilinə marağının artırılması, peşə təhsilinin nüfuzunun artırılması istiqamətində əsas işlərdən biri də peşə təhsili müəssisələrinin idarə etmə və insan kapitalı potensialının artırılmasıdır. Bir çox hallarda negativ hallar olub peşə təhsil müəssisələrində. Bizim əsas məqsədlərimizdən biri odur ki, bunlar aradan qaldırılsın, vətəndaşlara şəffaf, düzgün xidmət göstərilsin. Elə bu ilin ilk yarısında biz təqribən 20 müəssisədə yoxlama aparmışıq, nəzarət tədbirləri keçirmişik və bir çox hallarda pozuntulara yol verən həmkarlar işdən azad edilib, qanun pozuntularına qarşı müvafiq qurumlara biz müraciət etmişik. Məncə bu da istiqamətdə dəyişikliklər gördükcə vətəndaşın peşə təhsilinə inamı artır. Cəmiyyəm, mən fürsətdir, istəyərdim ki, bu fürsətdən istifadə edəyim. Məsələn, valideynlər var ki, övladının hansısa bir peşəyə marağı var. Misal olaraq, avtomobil ustası deyək. Amma istəyir ki, o universitetə qəbul olsun, universitetdə oxusun, hansısa sahə üzrə təhsil alsın. Bəlkə də onun bacarığının qarşısını kəsir. Bir agentlik sədri kimi fürsətdir. Bəlkə həmin valideynlərə bir müraciət eləyək ki, bəlkə o istiqamətdə daha uğurlu olacaq, amma məcbur eləyib valideyn onu birbaşa yönəldir ki, o universitetə qəbul olsun, universitetdə oxusun, hansısa təhsil alsın. Bu barədə istəyirəm fikirlərinizi eşidim. Fürsətdən istifadə eləyib ekrana da müraciət eləyə bilərsə həmin valideynlərə ki, belə deyib, bunun qarşısını almasınlar. Əlbəttə, fürsətdən istifadə edirəm və valideynlərimizə müraciət etmək istəyirəm ki, bizim
övladlarımızın peşə seçimində rolumuz çox böyükdür. O baxımdan məncə övladlara ən yaxşı kömək onların peşə seçimi istiqamətində dəstək olmaqdır. Gəlin övladlarımıza peşələr haqqında məlumatları verək. Gəlin övladlarımıza peşələri haqqında biliklərə yiyələnməyə kömək olaq və ən vacib odur ki, övladlarımızın peşə seçiminin özlərinin etməsinə şərait yaradaq. Çünki günün sonunda hər bir insan sevdiyi peşə ilə məşğul olduqda daha faydalı olur, ölkə üçün yaratdığı dəyər daha yüksək olur və ən sonunda da özünün fikrimcə həyat şəraiti və rifahı daha yüksək olur. Təşəkkür edirik Ceyhun müəllim. Düşünürəm ki, maraqlı söhbətimiz alındı və vətəndaşlarımıza kifayət qədər lazımlı informasiyalar verə bildik. Asan TV və Asan Radioda qəbulda sanın qonağı peşə təhsili üzrə Dövlət Agentliyinin sədri Ceyhun Kərəmov idi. Mən sizinlə növbəti görüşümüzə kimi sağollaşıram. Əsas odur ki, özünüzdən və sözünüzdən müğayət olun. Qəbulda san. Qaraciyər vacib enerji mənbəyidir. Amma qaraciyərin daxilində yağlanma gedirsə, bu onun normal fəaliyyətinə mane olur. Yalnız essensiali fortein qaraciyərin hüceyrələrindəki yağı əridərək onu arıqladır. Qoy enerji və həyat sevinci sizə geri qayıtsın. Nəticə ultrasəsdə görünür. Essensiali fortein, həyatı tam qaraciyərinizlə sevin.